Azad bəyin retro avtomobil kolleksiyasında çox qiymətli avtomobillər var. 1931-ci ilin Fordu, 2-ci Dünya Müharibəsindən sağ-salamat çıxan İvan Vilis, Hüsnü Mübarəkin qarajından Noxaniyə gətirilən Mercedes. Azad bəyin kolleksiyasındakı ən qədim avtomobil isə məhz bu hazırda gördüyünüz avtomobildir. Neçənci ilə məxsusdur? 1931. 1931-ci ildə istehsal olunub. Amma hazırda çox yaxşı vəziyyətdədir. Elə bir indicə çıxıb. Rəngləmiş idim, şey eləmiş idi də. Bu necə əldə eləmiş? O, hər maşının öz sihri var necə əldə edirsən. Ona görə gəl ondan danışmayaq. Yaxşı, onda belə deyim. Çətin olur yəni əldə eləmək bu avtomobilləri. Uzun müddət çəkir. Babamın bu maşını 4 il, 5 il danışmışam. Axırda təzəliyici almışam. Hələ bunu almışam, hələ bunu geri düzəldəsəm. Bu V12 motor Cadillac'dır, 1937-ci ilin Cadillac'ıdır. Çox qeyri-adi bir maşındır. Nəyə görə? Ona görə ki, 31-ci ildə böhran idi Amerikada, o dilləri dünya böhranı. Həmin o zaman bu maşını istehsal edəmişdilər, bu həmin o böhran. Özə bu maşının arxasında axrana oturacağı var, harada can güdən otururdu. Yəni, hər adamın can güdəni ola bilməzdi ki, görəndə kim bu maşında gezib. Bəs təxminən neçə əldə eləmişsiniz bu avtomobili? 3 il olar. Bəs neçəyə? O vaxtında. Mən bunu dəyişmişim. Bəs belə deyim, təxminən yəni neçəyə başa gəlir bir avtomobil əldə eləmək? Təxminən də. Hamısı ayrı. Elə maşınlar olub ki, bağışlayıblar da mənə. Kolleksiyanızdakı ən qədim avtomobil məhz budur. Bundan da qədimi var məndə, amma o hələ gəlib çatmayıb mənə. O Amerikadadır, o 27-ci ilin başında. 1927-ci. O hələ gəlib çatmayıb bura. Amma hal-hazırda kolleksiyamda ən qədim maşın budur. Onda biz keçək digər avtomobillərə. Gedək. Bu, 2-ci Dünya Müharibəsinin maşını. 2-ci Dünya Müharibəsində fayda olunan. Elə o vaxt orada necə var, o cürdə heç əl vırılmıyıb, bir şey olmayıb. Necə var, hansı üstündədir. O maşın çox qeyri-adi maşındır. Firma Packard Amerikada tanınmış maşındır. Niyə görə? Packard heç vaxt adıca satışı maşını bıraxmazdı. Da bizim Cadillac hər adam ala bilərdi. Sifarişlə ancaq, hə? Packard firması ancaq. Onda belə çıxır ki, məhdud sayıdadır bu avtomobilləri, sifariş əsasında olduğu üçün. Özdəki bu maşınlarda əsliklər gezən kimi idi. Mafiozi, lotlu arzatlar var, belə maşınlarda gezərdi. Stalin özü də Packardda gezib. Stalin özünün Packardda oldu. Özü kupaya deyə maşın. Əyləşmək olar? Tualetdə istəyirəm. Yox, burada əyləşmək. Və kolleksiyadakı ən maraqlı avtomobillərdən biri də məhz bu karavanla. Hipimobil deyirdilər buna. Və orada mənim qaraq saytımdır, vintaj qaraq. Siz o sayta girib bütün maşınlara baxa bilərsiniz. Yəni, o vaxt ən birinci belə maşında Beatles qrup başladı gezməyə. Beatles qrupu mənşur. Hə, 4 nəfər minirdi, bütün dünyanı gezirdilər də bu maşınla. Sonra bu hippilər xoşlarına gəldi, 4 nəfər adam otururdu, yanan yerdə qaldırırdı, 2 nəfər bunun içində qalırdı, 2 nəfər bu civan qabağa gedir, uzanır, 2 nəfər burada qalır. Qaz plitəsi var, umvarniki var, peçi var, xaladiniki var, kondisioneri var, tuvaleti də var. Hər şey var bu maşında. Əyləşmək olar? Əyləş. Təsəvvür edin ki, bu neçənci ilə aiddir? Bu, 80-ci ilin maşınıdır. 80-ci ilin maşınında karavan adlandırılır daha çox. İstəyirsən yeməyini bişir, burdan sudan istifadə elə. Yəni, hər bir şey var. İçində var qaz balonları, içində su balonları. Çox maraqlıdır, çox belə təchizatla zəngindir və bayaq da göstərdiyimiz kimi ayaq olsuna, tuvaletinə qədər var burada. Özə biyo tuvaletdir ya.
Biyo tuvalet, yani... Ha, yani ki, içində dərmanı var, şeyli yoxa çıxardır, hara gitsin, sonra boşaldırsan, o şey kimi. Hazırda bu işlər vəziyyətdədir, yani istifadə edəmək, sürmək mümkün. Burada maşınlar, hamısı o kazılaqdan başqa, onu təzə almışam. Hamısı işlək vəziyyətdədir. Azad bəyin kolleksiyasındakı ilk avtomobil isə məhz hazırda gördüyünüz avtomobildir. Volkswagen. Hə. Nə vaxt əldə eləmişsiniz bunu? 80-ci illərin axırı idi. Amma sonra neçə il bunun üstündə işləyib, düzəldib, ilk qızımın 16 yaşına tamam bağışlamışdı qızıma. Həm də hədiyyə kimi, hə, ad gününə. Qızıma bağışlamışdı. Bu avtomobillə başladı hər şey, kolleksiya. Bundan qabaq biri də var idi, onu da hədiyyə edim qardaşıma. O elə buna oxşayırdı, Qarbat zapı deyirdilər ona, zapı. Yumurta zapılardan, ondan idi. Onu da kiçik qardaşıma bağışlamışdım. Maraqlı maşındır bu da. Opel 37-ci ilin maşınıdır. 45-ci ildə İkinci Dünya Müharibəsi qutaranda bu Opel zavodunu tustaq edib götürüb gəlirlər Moskvaya. İşçilərini də tustaq edib götürüb gəlirlər Moskvaya. Və orada Moskvada həmin bu maşını istehsal edib adı Moskviç qoyurlar. Amma Moskviç olur, var belə dörd qapılı. De. Həmin maşında heç nə dəyişmədilər, bir dənə şey dedilər. Dəyişməkləri nə oldu? Bir dənə bu emblem çöndə oldu yuxara, Moskviç də bunu vurdular bu tərəfə, bunu vurdular bu tərəfə. Bəs o iki nəfərli avtomobil? O 45-ci ildən sonra o maşını verirdilər invalidlərə. Bu avtomobildən söhbət gedir. Pulsuz verirdilər. Ki onlar bunda gezirdilər. Prosto ben bu maşını bir balaca tuning eləmişəm. Təkərini değişmişəm, üstündə aeroqraf eləmişəm. Güya ki, bu şeydə, hissələrdən düzəlib. Güya pütödür. Latqadan düzəlib bu. Kino var idi. Onu bağışlamaq olarmı? Bəli, bəli. Orada gezirdi. Primus, Primus. Ha, doğrudan düzdür. Elə o filmdə də var. Ümumiyyətlə, Azad müəllimin çox maraqlı maşın avtomobil kolleksiyası var. Kolleksiyonerlər hər kəs də maraq doğurur. Azad bəy bunları toplamaq üçün illərini sərf eləyibdir. Və burada ən çox diqqətimizi çəkənlərdən biri də məhz bu avtomobildir. Bu 43-cü ilin qaz 67-sidir. 41-də Willys buraxdılar, Amerika maşını. 43-də buraxdılar, Sovet İttifaqı bunu buraxdı. Bunu da adın şeydə qoydular, el arasında adını qoydular İvan Willys. Bu müharibədə istifadə olunub? Hə, 43-cü ildə müharibədə olunub. Və heç bir dəyişikliyi də yoxdur bunun üzərində. Yox, hamısı özünkidir. Bəs bunlardan istifadə edə bilirsiniz özünüz? Yox, istifadə edə bilirəm, amma eləmirəm. Prinsipiallə eləmirəm. Maşın sürürəm. Bu neçənci ilə məxsus? Bu biraz daha qədim modeli oxşuyur. Bu qədimdir, hə. Bu haradasa 60-cı illərdir. Bu da haradasa 80-ci illərdir. Amma bu çox gözəl yığılıb, yəni... Bunun kondisioneri də var. Magnofonu da var. Azad bəyin kolleksiyasındakı avtomobillərin hər biri maraqlıdır əlbəttə. Amma bu avtomobili isə özəl eləyən xüsusiyyət cəmi 6 ədəd qalmasıdır. 6 ədəd qalıb bir. İkincisi, bu da İkinci Dünya Müharibəsinin maşınıdır. Bunda yuxarı təbəqədə olan zabitlər gezirdi bu elə maşınlarda. Bakıda bunu tapmışam Nabranda. Bir dostum var mənim, adı Fuatdır. Deməli, həmin bu maşını qoymuşdu heytdə, içində gül əkmişdi. Qayıtdım ki, ver mənə, nə qədər istədim. Deyirdi ki, bunu olsa da maşını düzəldə bilməyəcəksən. Dedim, gələk cəmat bu maşını görsün, ver mənə. Dedi, yaxşı, bağışladı mənə bu maşını. Bir də Avstriya səfiri görüb bu maşını. Gəlib görüb. Elə özü də deyib ki, istəyirəm gəlin, baxın, mən bizdədir, Avstriyada bu maşını gəlməyib. Mercedes-idir.
Mercedes 124 kuzu sayılır. Ama böyle maşınları biz grupa yaradırdı. Onlar yaradırdı prezident maşınları, katafalka maşınları. Bu maşının özü misal üçün Misir'den gəlib. Hüsnü Mübarək'in garajından indi bu. Hüsnü Mübarək'in garajından. Azad Bəyin kolleksiyasında təkcə avtomobillərin olmadığını qeyd eləmişdik və bu piyano isə 1800-cü illərə aiddir. Yəni təsəvvür eləyin, çox nadir piyanolardan biridir, qiymətli kolleksiyanın qiymətli eksponatlarından biridir və hazırda işlək vəziyyətdədir.